Turiu pamušalnyje akin. Oi. Deməli, bir daha danışıram sizə. Cümlənin şəxsə görə növləri deyiriksə, şəxs termini burada şəxs dedikdə bizim üçün mübtədanı nəzərdə tutur. Yəni cümlənin mübtədaya görə növləri. Ümumiyyətlə köhnə qrammatikada biz onu verirdik, əslində xəbərə görə. Deməli, daha doğrusu, köhnə qrammatikada fərqli verilirdi. Verilirdi tək tərkibli, bir də cüt tərkibli. Cüt tərkibli hesab olunurdu. Bir də tək tərkibli də bölünürdü xəbərə əsasında formalaşan, bir də mübtədə əsasında formalaşan. İndi artıq düz düzdür. Deyirik xəbərin potensiyası əsasında formalaşır. Amma biz də xəbər əsasında formalaşan cümlələrdən danışmırıq. İndi mübtəda əsasında, mübtədanı əsas götürüb bölücə aparırıq. Deməli, cümlənin şaxsə görə növləri deyəndə bu cümlənin sanki mübtədaya görə növləridir. Bu baxımdan da 3 yerə bölünür. 1. Cümlədə mübtəda var və ona asanlıqla bərpa ol eləmək olur. Əgər yoxdusa da belə. 2-ci Mübtəda yoxdur, amma təsəvvür olunur və 3-cü cümlədə mübtəda yoxdur və bərpası da qeyri-mümkündür. O ümumiyyətlə bərpə eləmək də qeyri-mümkündür. Bu 3 təsnifat baxımından cümlənin 5 növü müəyyənləşir. Müəyyən şəxsli cümlələr, qeyri-müəyyən şəxsli cümlələr, ümumi şəxsli cümlələr, şahssiz və adlıq cümlələr. E, deməli müəyyən şəxsli cümlə nədir? 1-ci başlayırıq bununla. Müəyyən şəxsli cümlələr, o cümlələrə deyilir ki, onların mübtədası var, nə ilə ifadə olunmasından aslı olmayaraq. Bu mübtəda nə ilə ifadə olunur olunsun, fərq etmir. Bu cümlələrin mübtədası var və ya asanlıqla bərpa olunur. Məsələn, deyirəm, hamı gəldi. O evdədir. Hava istidir. Və bunların hər birində diqqət yetirsəz mübtəda var. Gəldi kim hamı, evdədir kim o, istidir nə hava. Bu mübtəda varsa cümlədə. Yenə də deyirəm, nə ilə ifadə olmanı mənası olmursa bu müəyyən şəxsli cümlədir. Burda bərpa oluna bilən mübtədalar cəmi 5 sözdür. 5 dənə şəxs əvəzliyidir. Bunlar hansılardı? Mən, sən, o, biz, siz biz və siz. Yəni bu beş şəxs əvəzliyindən qeyri heç bir mübtəda bərpa oluna bilməz. Bunları da nəyin əsasında bərpa eləyəcəyik? Cümlədəki şəxs sonluğunun. Məsələn deyirəm ki, sabah kinoya gedəcəyik. Sabah kinoya gedəcəyik deyəndə Gedən kimdir? Şəxs sonluğuna görə müəyyən eləyir ki, bizdir. Deməli bu müəyyən şəxslə cümlədir. Əgər diqqət yetirdisən, mən burda onlar mübtədasın yazmadım. Çünki yadda saxlayın. Əgər onlar sözü cümlədə mübtəda kimi varsa, məsələn deyirəm onlar kinoya getdilər. Onlar kinoya getdilər deyəndə bu onlar mübtədası var burda. Deməli bu müəyyən şəxslə olacaq amma onlar mübtədası cümlədən çıxarılsa, sadəcə kinoya getdilər qalsa, artıq mən bura onları bərpa edib müəyyən şəxsli cümlə yarada bilmərəm. Onunliyəsini indi növbətin e, cümlələrin növlərini danışanda mən izah eləyəcəm sizə. Müəyyən şəxsli cümlələr müxtəsər və geniş olur. E, İsimli və feyli xəbərlə ola bilər. Yəni cümlə üzvlərinin cümlə vay e, kimsə çı